Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı yanında narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə komissiyanın 2018-ci il nəzərdə tutulmuş tədbirlər planına əsasən Gənclər və İdman Baş İdarəsi, Sumqayıt Şəhər Polis İdarəsi, Sumqayıt Narkoloji Dispanser və Sumqayıt Təhsil Şöbəsinin birgə təşkilatçılığı ilə Gənclər evində narkomaniyaya qarşı mübarizə istiqamətində şəhərin orta mümtəhsil məktəblərinin 9-11-ci sinif şagirdləri arasında ağ ölmə yox deyək deviz altında maarifləndirici xarakterli görüş təşkil edildi. Əvvəlcə qonaqlar sərgi salonunda yeniyetmə və gənclərin əl işlərindən ibarət rəsim sərgisinə baxış keçirdilər. Daha sonra binanın aksalında iştirakçılar baş idarənin təqdim etdiyi və narkomaniyanın ağır fəsadlarını özündə əks etdirən film izlədilər. Tədbiri giriş sözü ilə açan baş idarənin rəis əvəzi Mübariz Bəşirov çıxışında bəşəriyyət üçün ən böyük bəlalardan olan narkomaniyanın törətdiyi fəsadlara qarşı mübarizənin bugün xüsusilə aktual xarakter daşıdığını, narkomaniya əleyhinə aparılan tədbirlərin hər zaman ölkə, Gənclər və İdman Nazirliyi və şəhər rəhbərliyinin diqqət mərkəzində olduğunu və bu istiqamətdə mühüm tədbirlər həyata keçirildiyini bildirdi. Daha sonra çıxış edən polis idarəsinin narkotiklərlə mübarizə şöbəsinin əməkdaşı Asəm Eyvazov, narkoloji dispanserin həkimi Vüsal Cəbbarov çıxışlarında Azərbaycanda narkotizmlə və narkobizneslə mübarizənin əsasının ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə qəbul edilmiş narkotik vasitələrin, psixotrop maddələrin və prekursorların qanunsuz dövrəsi ilə mübarizə haqqında 18 iyun 1999-cu il tarixli qanunu ilə qoyulduğunu və ölkə başçısı İlham Əliyevin sərəncamı ilə təsdiq edilmiş 2017-2021-ci illər üçün dövlət proqramı ilə bu istiqamətdə mübarizənin davam etdiyini qeyd etdilər. Sonda mövzu ətrafında tələbələrlə fikir mübadiləsi aparıldı, suallar cavablandırıldı və baş idarənin hazırladığı bukletlər iştirakçılara paylanıldı. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.